Fransa Prezidenti Emmanuel Macron Cənubi Afrika Respublikasına səfəri zamanı etirazla qarşılanıb. Cənubi Afrika Müsəlman Peşəkar Təşkilatları Birliyinin yaydığı açıqlamada Fransa Prezidenti Macronun ölkəyə səfərinin müsəlman cəmiyyəti üçün utanc verici olduğu ifadə edilib. Açıqlamada qəddar adlandırılan Macronun yalnız Fransada deyil, beynəlxalq aləmdə də İslam əleyhinə siyasət yürütdüyü bildirilib. Qeyd edək ki, Fransa Prezidenti Emmanuel Macron Prezident kimi İslam dini əleyhinə dəfələrlə qalmaqal yaradacaq çıxışlar edib. Onun bu mövqeyi İslam dünyasında ona qarşı münasibətin kəskinləşməsinə səbəb olub.